Şahbuz rayonunun ərazisindəki hərbi hissədə keçirilən görüşdə şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Əlahiddə Ümumi Qoşun Ordusunun zabiti Faris Sərxanov və Gənclər və İdman Nazirliyinin əməkdaşı Valih Mahmudov dövlətimiz tərəfindən ordu quruculuğuna göstərilən diqqət və qayğıdan bəhs edib, hərb sənətinə yiyələnməyin mənəvi-psixoloji üstünlükləri barədə fikirlər səsləndiriblər. Qeyd olunub ki, Dövlət Xalq Ordu Birliyinin hamılıqla təcəssüm edildiyi Azərbaycanda, eləcə də onun Naxçıvan Muxtar Respublikasında gənc nəslin vətənpərvər ruhda böyüməsi, Azərbaycançılıq ideologiyası və milli dövlətçilik prinsiplərinə sadiq vətəndaş kimi formalaşmasına xüsusi önəm verilir. Bildirilib ki, bütün bu keyfiyyətlər 44 günlük vətən müharibəsində parlaq qəlbə qazanan gənclərimizin qəhrəmanlığında, vətənpərvərliyində özünə təcəssüm etdirdi. Sonra iştirakçılar hərbi hissə ilə tanış olub, hərbi təchizat, silah və texnikaların nümayişi təşkil olunub. Arxa səsdə var, yəni tanka çıxmaq səsi, baxmaq səsi görürsünüz, xəzinə səsidir. Xəzinə səsinə bir yerdə, yerlərin səsinə bir yerdə, 2 ton yarıma kimi deyilir. Xüsusi təyinatların nümunəvi çıxışı gənclərdə xoş təəssürat və qürur hissi yaradıb. Bəzi nümayişlərə gördük, silah və texnikalar haqqında məlumat topladıq. Hərbidə olmayan gənclər, hərbiyə davamlı həvəsi olan gənclər üçün yaxşı məlumatlar verildi burada hərbi silah tərəfindən. Sonra fəallığı ilə fərqlənən gənclərə fəxri fərmanlar təqdim olunub. Tədbirdə gənclərdən ibarət Şən və Hazır Cavablar Klubu yumoristik səhnəciklər nümayiş etdirib, konsert proqramı təşkil olunub. Şəfa Səfərova, Aysel İsazadə, Əfqan Hüseynov, NTV Xəbər.